Hadiselerin inkişaf dinamikası gösterir ki, yaxın geleceği için məğlub Ermənistanın iki seçim variantı rəsmiləşəcək. Bunlar hansılardır? Birinci seçim yeni müharibəyə getməkdir. Yəni, ordusu darmadağın edilən, dövlət borcu 9 milyard dollar keçən, siyasi, iqtisadi, mənəvi, sosial böhran yaşayan bir ölkə için bu addım heç şübhəsiz ki, intihara bərabər olacaq. Bəs ikinci seçim nədir? İkinci seçim hüquqi terminlərdə oynamaq və beynəlxalq öhdəliklərin taleyini indiki siyasi palitraya bağlamaqla vaxt limiti qazanmaqdan ibarətdir. Və bugün görünən mənzərə İrəvanın hələ ki ikinci seçim üzərindən siyaset yürütdüyünü deməyə əsas verir. Sülh nizamlamasına sadiq qaldıqlarını iddia etməklə bu prosesin ATƏT'in Minsk qrupunun egidası altında davamına nail olmaq, status və Qarabağda yaşayan etnik ermənilərin hüquqları mövzusunu israrla gündəmdə saxlamaq. Можно пойти? Да. Bəli, haylar Rusiyalı sülhməramlıların Qarabağda mövcudluğunu, belə deyək, statusun garantı hesab edirlər. Nəticədə, Brüssel sülh günəliyinin 3 qızıl şərti, delimitasiya və demarkasiya prosesinin start götürülməsi, kommunikasiyaların açılması və yekun sülh sazişinin imzalanmasını ignor edir, sülh danışıqlarının başlanması məsələsini dolaşıq labirintə salmağa çalışırlar. Son vaxtlar Ermənistan rəhbəri yenə də hansısa status haqqında danışmağa başlayıb. Halbuki müharibəyə son qoyulanda Ermənistan kapitulyasiya aktına məcburən imza atanda bizim Azərbaycan, Rusiya, Ermənistan rəhbərləri arasında şifahi razılaşma olmuşdur ki, status məsələsinə toxunulmur. Və Ermənistan müəyyən müddət buna əməl edirdi. Ancaq son zamanlar artıq bu adi hala çevrilib. Gəx onların baş naziri, gəx xarici işlər naziri Qarabağın statusundan danışırlar. Status hara gedib və statusuna nə olub, mən müharibədən sonra demişəm. Təkrarlamaq istəmirəm. Və əgər Ermənistanda bunu kimisi unudubsa, mən təkrarlaya bilərəm. Amma hesab edirəm ki, hələlik buna ehtiyac yoxdur. Ona görə status haqqında danışmaq Ermənistan üçün hesab edirəm ki, çox təhlükəli məsələdir.